Oligarxların oligarxıdır. Pul yığır. Digərlər şikayət edirsən elə. Nəyə görə? Arxayın da özünə. Çünki rüşvətini verir. Çünki prezident aparatının aylığını verir. Götürək elə Cəllabadı. Kərəm Həsənovun qardaşı oranın millət vəkilidir. Yeni icra başçısı. Hansı ki debil prezident İlham Əliyev yeni icra başçısı təyin edib. Ona barmaq sirkəlib ki, get pulları təyinatı üzrə xəştə, xalqa xidmət elə. Gedib də bu 4-5 aydır da bunu təyin edib də. Təzə gəlindir də bu gedib orada. Bu təzə gəlin bunun sözünə qulaq asmırsa. Bu 3 ildən 5 ildən sonra nə olacaq? Yor olandan sonra nə olacaq bu? Bu bütün o giriş çıxışları biləndən sonra nə olacaq? Qardaş bu 4 ayın 5 ayın icra başçısı İlham Əliyevi vecinə almırsa. Kərəm Həsənov daha doğrusu onun vecinə almırsa İlham Əliyevi. Pulu var da bəy. Öz maraqlarını güdürsə, özəlləşdirib sonra kimdən kimə şikayət eləyə, kimdən kimə deyə. Və o sözümün canı odur ki, bax bu günləri Nərmanov rayonu icra başçısı Naxçıvanlıdır. Bu günləri Nərmanov icra başçısı Mavini Naxçıvan. Xeyri ola, Nərmanovda bir Bakılı yoxdur. Bakının kəndlərindən olan yoxdur. Bu günləri millət vəkilləri danışanlar Naxçıvanlı sonra deyirlər belə, bayaq Naxçıvanlı qardaşımız zəng elədi. Ya sabah ya bir gün bir Naxçıvanlı qoşulacaq efirə, bütün haqsızlıqları deyəcək. Qardaş, biz klanlarlanıq və deyirəm ki, tək olmayın. Dekabrın üstündə gedin haqqınızı tələb edin. Necə ki, hə, biz burada 9 dekabrda mənə sözü olanlar, kim mənə nəsə sözü varsa, 9 dekabrda Bazeldə olacaq. Gəlin Bazel stadionunun qarşısına, Əli Nağıyevinə də deyirəm, Rövnəginə də deyirəm, Menosuna da deyirəm, nə bilim, Kemaləddininə də deyirəm, məndən xoşu gəlməyən Naxçıvanlıya deyirəm, klandan söhbət gedir, mənim sadə vətəndaşlarla işim yoxdur. Gəlin 9-unda olacam Bazel Qarabağ oyununda, gəlin orada söhbət eləyir. Gəlməyəndə kişi döyür. Mən də ora gəlməsəm, mən kişi döyürəm. Gəlin 9-unda, yerim bəlli, yurdum bəlli, saat 9-da futbol başlayır. Olacam orada, mən orada olacam. Amma siz gəlməsiniz, siz kişi döyürsünüz. Gəlin söhbət eləyir. Ayın 15-ində olacaq Brüsseldə. Sizin o dırnaq arası debil prezidentimizi qarşılayacaq. Necə ki, polisin arxasında gizlənib. Necə ki, Səhlabın arxasında gizlənib, Kemal Erkeğin arxasında gizlənib, nə də vilayətin arxasında gizlənibdir.